Rusiya-Ukrayna münaqişəsi dünya liderlerinin bütün toplantılarında əsas müzakirə mövzusu olsa da, müharibənin şiddəti azalmır. Rusiya ordusunun Kiyevə növbəti raket zərbələri yenə can aldı. Təəssüf ki, uşaqların beynəlxalq müdafiəsi günündə də müharibənin az yaşlı qurbanlarının sayı artdı. Ukraynada bugün baş verənlər haqda Kiyevdən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı danışacaq. Salam Amal, son vəziyyəti sizdən eşidək. Hər vaxtınız xeyir Dilara Səlim. Bugün səhərə yaxın saatlarda Rusiya Ukraynanın paytaxtı Kiyevə qanadlı və ballistik raketlərlə hücum etdi. Bu hücum və törətdiyi nəticələr Ukraynada gündəmin əsas mövzusunu təşkil edir. Rusiya 10 ədəd İskəndər raketi ilə hücum etdi və bu raketlərin 10-u da hədəfləri vura bilmədən zərərsizləşdirildi. Müdafiə əməliyyatları zamanı havada saçılan qəlpələr paytaxtın sol sahilində, Dnipropska və Disnyanska rayonlarında, xüsusilə yaşayış binalarında qismən dağıntılara və yanğına yol açdı. Mülki avtomobillərdə zərər meydana gəldi. Faciə nəticəsində 3 nəfər öldü ki, aralarında uşaq da var. 10 nəfər isə yaralandı. Yeri gəlmişkən, bugün uşaqların müdafiəsi günüdür və Ukrayna prokurorluğu mövzu ilə bağlı açıqlamasında bildirdi ki, müharibə başlayandan bəri Ukraynada 500-ə yaxın uşaq həyatını itirib. Hava hücumları gün ərzində Odessa, Xarkov və Xerson vilayətlərində də müşahidə olundu. Orada da mülki obyektlərdə və təsərrüfat sahələrində dağıntılar var. An itibarilə iri şəhərlərdə və paytaxtda hərbi vəziyyət nəzarət altındadır. Ancaq gecə saatlarından yenidən hava hücumlarının olacağı istisna deyil. Cəbhədə isə döyüşlər davam edir. Donbas başda olmaqla təmas xətlərindən gələn xəbərlər qismən Ukrayna ordusunun lehinədir. Silahlı qüvvələr qərargahı bildirir ki, təkcə Donbasda 480 rusiyalı döyüşçü məhv edilib son sutkada. Avdiyevka rayonu ətrafında aparılan əməliyyatlar nəticəsində Rusiya hərbi birlikləri bir neçə mövqeyi itirərək geri çəkilməyə məcbur olub. Baxmut, Uqlidar və Marinka rayonlarında da mövqelər qorunur. Cənub cəbhə xəttində də həmçinin hərbi vəziyyət gərgin olaraq qalır. Rəsmi Kiyevin gündəmi də dinamikdir. Diqqətlər qonşuda, Moldovadadır. Kişinyovda Avropa siyasi icmasının zirvə toplantısı keçirilir və Prezident Zelenski də bu tədbirdə iştirak edir. Toplantının böyük bir bölümü Rusiya-Ukrayna müharibəsinə və Ukraynaya dəstəyə həsr edilib. Avropa ailəsi Prezident Zelenskinin təklif etdiyi sülh sazişinin şərtlərini dəstəklədiyini və bunun optimal variant olduğunu açıqladı. NATO alyansı da Kişinyovdan vacib mesajlar verdi. Prezident Zelenski isə çıxışında bildirdi ki, bu il müharibənin gedişatı baxımından kritikdir. Ona görə də NATO alyansı daha radikal, cəsarətli addımlar atmalıdır. Çünki Rusiyanın Ukrayna şəhərlərində törətdiyi terror əməllərinin qarşısını almaq üçün Ukrayna ordusuna özəlliklə avia dəstək son dərəcə vacibdir, dedi Prezident. Dilara Səlim çatdıracaqlarım bunlar idi. Söz yenidən mərkəzdədir, buyurun. Təşəkkür edirəm. Kiyevdən xüsusi müxbirimiz Amal Alışarlı son məlumatı bizə çatdırdı.